artıq pandemiya ilə yaşamağa, alışmağa başlayıb. Bir çox Avropa ölkəsi hətta pandemiyaya qalib gəldiyini də açıqladı. Bir çoxları sərhədlərini açdı, yay turizminə hazır olduğunu bildirdi. Mən isə bugün sizə Niderland'dan danışacağım. Niderland Krallığında pandemiya dövründə tətbiq olunan məhdudiyyətlərdəki azalmalar, hazırda pandemiyanın hansı dövrünü yaşadığımız barədə sizə məlumat verəcəm. Bugünkü reportajımızda Niderland'da baş verənlər və məhdudiyyətlərdəki azalmalardan xəbər tuta biləcəksiniz. Niderland Krallığı pandemiya dövründə tətbiq olunan bütün məhdudiyyətlərdən sonra mərhələli şəkildə normal həyata yavaş-yavaş dönməyə başlayıb. Bu mərhələlərdən biri o oldu ki, ayın birindən, yəni iyun ayının birindən etibarən həm ictimai nəqliyyat avtobuslarda, həm də qatarlarda tibbi maskaların istifadəsi məcburi oldu. Düzdür, Niderlandlılar buna o qədər də yaxşı alışa bilmədilər, amma məcburdular. Çünki əks halda 95 avro cərimə ödəməlidirlər. Yeni qaydalarına artıq alışmağa başlamışıq Niderland ərazisində. Bütün şəhərlərdə gediş-gəlişi tənzimləmək üçün həm lövhələrə, həm də küçələri ikiyə ayıran ağ xəttə rast gəlmək olur. Xəttin bir tərəfi gedənlər, o biri tərəfi isə gələnlər üçün sosial məsafə saxlamaq və yeni dünyanın yeni qaydalarına ayaq uydurmaq artıq məcburidir. Kafelər, restoranlar fəaliyyətini bərpa ediblər. 2 aydan çox bir müddətdə evdə oturan hər kəs kafelərin, restoranların açılması ilə bərabər küçələrə çıxmağa və sosiallaşmağa başlayıblar. Ancaq bütün hallarda bütün Avropa ölkələrinin özünə məxsus sərt qaydaları hələ də mövcuddur. Bu qaydaların əksəriyyəti kafe və restoranlarla bağlıdır ki, kafe və restoranlar xüsusi qaydalarla fəaliyyət göstərməlidir. İmumilikdə Avropanın bir çox ölkəsində kafe və restoranların teras bölümləri, yəni açıq hava bölümləri daha çox fəaliyyət göstərməlidir. Ən birinci qaydalar bunlardır. Ondan başqa xüsusi qaydalar tətbiq olunur. Məsələn, girişlər kafenin və restoranın bir qapısından, çıxışlar isə digər qapısından müəyyənləşib, hər içəri girəndən sorğu-sual edirlər, onun xəstələnib-xəstələnməməyi soruşulur. Xüsusi təmizləyici və qoruyucu vasitələr var ki, və restoranların girişində var, onlardan mütləq bütün müştərilər istifadə edərək restoranlara girməlidir. Yeni qaydalara əsasən artıq Niderland ərazisində kafe və restoranlara necə girə bilərik, onu sizə göstərməyə çalışacaq. Hay, maxın bilən. Salam, içəri girmək olar? Olar, amma bir neçə sual verəcəm. Son 2 ayda COVID-19 infeksiyasına yoluxmusuz, əlaqədə olduğunuz insanlar arasında xəstələnən olub? Yox, olmayıb. Xarici səfər etmisinizmi son 2 həftədə? Xeyr, səfər etməmişəm. Çox gözəl. O zaman buyurun, əllərinizi dezinfeksiya edib keçin. Əllərimizi əvvəlcə dezinfeksiya edirik. Ondan sonra mach binen auf Beitezite. Hier platnem. Bəs yeni qaydalara əsasən restoranınızın içəri bölümündə əyləşmək olar? Fantaforan rezervieren auf ufnit. Ya. Bəli, ancaq öncədən onlayn qaydada müraciət etməlisiniz. İçəriyə məhdud sayda insan buraxılır. Ona görə də əvvəlcədən yer ayırmaq mütləqdir. Necə dincəlirsiniz? Hər şey qaydasındadır, içkimi içirəm. Yeni qaydalara münasibətiniz necədir? Alışmısınız? Nou, ik denk er zo over dat we allemaal in hetzelfde schuitje zitten en dat de verantwoordelijkheid. Əslində alışmağa məcburuq. Yeni qaydalarla yaşamağı öyrənməliyik. Restoran sahibləri də bizim sağlığımızı düşünürlər. Bütün sorğu-suallar ona görədir. Səbirli olub gözləməliyik. Mən hər zaman tək gəlirəm və indiki halda məhdud sayda müştərilərə xidmət edən restoranlar bir nəfərin yer zəbt etməsini bəlkə sevməyəcəklər. Amma pozitiv baxsaq hər şey yaxşı olacaq. Əsas odur artıq terrasda otura bilirik.
dit uitzitten met z'n allen en positief blijven. Niderland'ın Deventer şehrinden, xüsusi olarak Real Televiziyası için.